Xarici İşlər Naziri Ceyhun Bayramovun ATƏT-in Minsk qrupunun Rusiyadan olan həmsədri Igor Popov, Amerika Birləşmiş Ştatlarından Andrei Şofer və Fransadan olan həmsədir Stefan Viskonti ilə telefon danışıqları olub. Nazir Ceyhun Bayramov həmsədrləri Ermənistan Silahlı Qüvvələri tərəfindən humanitar ateşkəsin bir daha kobud şəkildə pozulması barədə məlumat verib. O, 27-28 oktyabr tarixlərində Bərdə şəhərində Dinc Azərbaycan əhalisinin məqsədyönlü şəkildə hədəfə alındığını vurğulayıb. Nazir Ermənistan Silahlı Qüvvələrinin münaqişə bölgəsindən uzaqda yerləşən şəhərlərdə ki, günahsız mülki şəxslərə, o cümlədən uşaqlara və qadınlara xaincəsinə hücum etdiyini bildirib. Nazir həmsədrləri Ermənistan tərəfindən növbəti dəfə törədilən hərbi cinayət nəticəsində mülki əhali arasında ağır tələfat barədə də məlumat verib. Həmsədrləri Azərbaycan mülki vətəndaşlarına qarşı bu qeyri-insani hərəkətləri pisləməyə çağırıb. ATƏT-in Minsk qrupu həmsədrləri mülki şəxslərin həyatını itirməsi ilə bağlı narahatlıqlarını dilə gətiriblər. Bölgədəki gərginliyin azaldılması və münaqişənin sülh yolu ilə həllinin vacibliyini vurğulayıblar.